həftə Qafqaz Universitetində əlamətdar hadisələrlə yadda qaldı. Belə ki, görkəmli alim, dünya şöhrətli insan, bir neçə universitetin fəxri professoru Rafiq Əliyev universitetimizin qonağı oldu. Fizika klubunun təşkilatçılığı ilə keçirilən seminarda bir çox məsələlərə toxunan alim, öz tədqiqat sahəsi olan qeyri-səlis məntiq nəzəriyyəsindən, onun tətbiq sahələrindən, mahiyyətindən geniş şəkildə söz açdı. O öz çıxışında qeyd etdi ki, bu sahənin ölkəmizdə də inkişaf etməsi üçün əlverişli şərait vardır. Həmçinin Rafiq Əliyev çıxışı zamanı universitetlərdən tez-tez təkliflər aldığını, bu təklifləri dəyərləndirdiyini, tələbələrlə görüşlərin onun üçün xoş olduğunu bildirdi. Buna baxmayaraq alimimiz Qafqaz Universitetinin onun üçün fərqli yer tutduğunu vurğuladı. Təbii ki, çox məmnun qaldım. Azərbaycanda universitetlər içərisində Qafqaz Universitetinin məxsusi yeri var. O məxsusi sözünün atributu budur ki, ən birinci, burada etik standartlar çox yüksəkdir. Mən sadalamıram nələrinə başa düşürəm. O etik standart deyəndə hər şey aydın olur. Bir çox universitetdən fərqli olaraq təhsilin yüksək səviyyədə olması və başqa baxımlarda çox böyük məmnuniyyətlə mən gəldim bura. Əvvəllər də olmuşam bu universitetdə. Tədbirin əhəmiyyətindən danışan tələbələr yazılarını oxuduqları alimləri canlı görmək, ünsiyyətdə olmaq, sual vermək şansı qazanırlar. Yəni, bugünkü seminarı təşkil etməkdən məqsədimiz ondan ibarət idi ki, görülməmiş bir şeydir, yəni tələbələrin bilmədiyi bir şeydir bu seminar. Mövzusu da qeyri-səlis məntiq idi, özünüz də gördüyünüz kimi. Həm də Azərbaycan və hətta dünyanın bir çox ölkəsində tanınan Rafiq Əliyev universitetimizə təşrif buyurdu və tələbələrin məlumatlandırması üçün biz bu seminarı təşkil eləmişdik. Seminarın gedişində tələbələrin suallarına da yer verildi. Maraqlı suallarla qarşılaşan Rafiq müəllim onlara izahlı cavablar verdi. Daha sonra tədbirin təşkilatçılarından biri olan universitetimizin prorektoru Niftalı Qocayev çıxış edərək təklifi qəbul edib gəldiyinə görə əziz qonağa təşəkkürlərini bildirdi. Prorektor universitet tərəfindən hazırlanmış hədiyyələri Rafiq Əliyevə təqdim etdi. Tədbirin sonunda təşkilatçılar və tələbələrlə xatirə şəkli çəkdirildi. Leyla Bayramova, Nurlanna Hüseynova, Elnarə İskəndərli, Sevil Muradova, Qafqaz TV.